Salam, axşamınız xeyir hörmətli dinləyicilər. Studiyada mən Yunis Orucov, Azərbaycan Nədən Danışdı proqramının növbəti buraxılışını təqdim edirik. Əziz dinləyicilər, bugün ADA Universitetində keçirilən COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda beynəlxalq forumda Prezident İlham Əliyev bir sıra bəyanatlar səsləndirib, Ermənistanla sülh sazişi və 4 kəndin qaytarılmasına da münasibət bildirib. Bugün bu barədə danışacağıq. Bundan əlavə dövlət başçısının Rusiya işgüzar səfəri və bu səfərin iki tərəfli münasibətlərə təsir imkanları barədə şərhimiz olacaq. Söhbətimiz günün əsas xəbərlərini dinləyəndən sonra başlayacaq. Əziz dinləyicilər, xəbərləri təqdim etdik. Bu arada xatırladım ki, biz hazırda canlı yayındayıq və bizi CBC FM Azərbaycanın həm Facebook, həm də YouTube səhifələrindən izləyə bilərsiniz. Bir qədər əvvəl qeyd etdiyim mövzuları müzakirə etmək üçün isə bugün studiyamızın qonağı siyasi şərhçi, müasir inkişaf birliyinin sədri Mübariz Göyüşlüdür. Axşamınız xeyir, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir olsun. Mübariz müəllim, yəqin ADA Universitetində keçirilən beynəlxalq forumda Prezidentin çıxışından yayılan hissələri siz də oxumusunuz. Prezident bugün xatırlatdı ki, biz sülh sazişinin imzalanmasının heç vaxt olmadığı qədər yaxınıq, lakin ümumi anlayışlarımız var bu barədə. Bu ümumi anlayışları konkret müddəalara keçirmək üçün bizə nə lazımdır? Mən bizə deyəndə həm Ermənistanı, həm də Azərbaycanı nəzərdə tuturam. Təşəkkür edirəm. Siyasi iradə daha çox Ermənistana lazım olan məsələdir. Azərbaycan siyasi iradəsi ortadadır. Azərbaycan verdiyi sözü yerinə yetirə bilir və verə bilməyəcəyi də əməl edə bilməyəcəyi heç bir sözü də söyləmir. Lakin biz Ermənistan tərəfindən baxın 2020-ci il müharibəsindən artıq bir neçə aydan sonra 4 il tamam olacaq. Hələ də biz razılaşmalara çox çətin bir şəkildə gələ bilirik. Əlbəttə, yəni nəzərə alınır ki, 25 illik bir müharibə dönəmi var idi, ortada çox böyük problemlər, gərginliklər var idi. Yəni bu sürətli olması da mümkündür, amma bu mərhələyə qədər də gəlib uzanmasında Ermənistan tərəfinin bir süni əngəlləri, ləngitmə cəhdləri var idi və siyasi iradə olmadığı üçün bu vəziyyət yarandı. Və müxtəlif yerlərdən təlimat almaq. Yəni Paşinyan əslində Erməni xalqının maraqlarından çıxış edərək davranmaq əvəzinə Fransadan və başqa yerlərdən aldığı təlimatla maliyyə aldığı mərkəzlərdən verilən planlar əsasında hərəkət edir. Bu prosesi bu həddə qədər gətirib çıxardı. Hələ də bizim Zəngəzur dəhlizi açılmayıbdır və biz hələ də sərhədlərimizi dəqiqləşdirmək üçün ilk dirəkləri bugün basırıq. Təsəvvür edin ki, yəni bu hamısı həmin Ermənistan tərəfinin davranışına görə baş verir və artıq fikir verirsinizsə, biz vasitəçilər məsələsi çoxdan arxivə gedib, təşəbbüskər və təşkilatçılar olmadan da anlaşa bilirik. Bunun üçün də Azərbaycan öz üzərinə götürdüyü nə məsələ varsa onları dəqiqliklə yerinə yetirir. Biz yenə də, mən bugün bütövlükdə Azərbaycan Prezidentinin bugünkü tədbirdə verdiyi bəyanatlardan bu nəticəyə gəlmək olur ki, bir daha Azərbaycan humanist davranaraq Ermənistan tərəfə əlini uzadır və ona şans yaradır ki, anlaşmaya gələ bilsinlər. Bu prinsiplərə nail olmaq prosesi nə dərəcədə sürətləndirə bilər? Prinsipial məsələlər var. Yəni, qarşılıqlı olaraq ərazi bütövlüyünün tanınması məsələsi var. Hələ də bizim 4 kəndimiz işğal altındadır. Yəni, bu məsələlər var. Və digər bu kimi məqamlar var. Və təsəvvür edin ki, Ermənistan hələ də Azərbaycana qarşı xalq aləmdə apardığı qaralama kampaniyalarını dayandırmayıb. Bu cür məsələlər gəlir, çıxır ortaya. Və bu və digər formada olan məsələlər bu prinsiplərdə çətinliklər, ortaq məxrəcə gəlməkdə bizə çətinliklər törədir. Amma deyək ki, bir il əvvəl daha çətin görünürdüsə proses, artıq qeyd elədiyimiz kimi tərəflərin hansısa təşəbbüskarların olmadan keçirilən görüşdə nəticə əldə olunması elə bir prinsipial olaraq ilkin bir prinsiplərin formalaşmasının göstəricisi sayıla bilər. Ona görə də mən düşünürəm ki, bu artıq Ermənistanla Azərbaycanın dinc şəkildə, danışıqlar şəklində əldə etdiyi ikinci razılaşma sayıla bilər və bu cür kiçik addımlarla, amma əhəmiyyətli addımlarla biz digər prinsipial məsələlərdə həll edə bilərik. Bu çox qapalı saxlanılır görüşlərdə əldə olan nəticələr, hesab edəm ki, doğru addımdır. Çünki çox müdaxilələr var, süni şəkildə həddən artıq çox müdaxilələr var
və ona görə də detaylar açıqlanmadığına görə daha ətraflı şərh etməkdə çətinlik yaranır. Ortada olan nəticələrlə fikrimizi söyləyirik. Süni əngəllər nədir? Baxın, təsəvvür edin ki, razılaşma əldə olunandan sonra həmin o kəndlərdə, sərhəd ərazidə olan bir qrup erməni başladı etiraz aksiyaları keçirməyə cəhd göstərmək, hay-küy salmaq, bəli, daha doğrusu budur elə. Bu kənardan idarə olunan bir məsələdir. Yəni, bu prosesi pozmağa cəhd var. İndi Paşinyan hələ ki bunu dəf eləyə bilir, amma nə qədər gedə biləcək bu sual altındadır. Bax, bu cür məsələlərə görə qapalı saxlanılır, qapalı saxlanması da geniş olaraq şərh eləməkdə çətinlik yaradır. 1991-ci il Almata prinsiplərindən çıxış edilir. Almata 91-ci il dekabr ayındadır, səhv eləmirəmsə, bu məsələlər ortaya gələrkən bu SSR-nin bitirilməsi və MDB-nin əsasının qoyulması ilə bağlı olan məsələdir. Orada bütün ölkələr bir-birinin ərazi bütövlüyünü tanıması ilə bağlı bir bəyanat verilmişdi. Yəni, bu məsələdə o müddəalarında var idi bu məqam. Amma sorudun Ermənistan hansı hərəkəti törətdi, Azərbaycan torpaqlarını işğal edildi. Bizim ərazi bütövlüyümüzü tanıdığını o sənəddə təsdiqlədi, amma sonradan ərazilərimizi işğal elədi. Bax, bu cür məsələlər var. Yenə də biz humanist davranaraq bu prosesləri aparırıq. Düşünürəm ki, əgər Ermənistan bayaq qeyd elədiyiniz siyasi iradə məsələsi və kənar müdaxilələrlə davranışlar olmasa, cənab prezidentin fikirlərini bölüşürəm, COP29 keçirilənə qədər biz sülh müqaviləsini əldə edə bilərik. Ən azından heç olmasa əsaslı onun müddəalarını razılaşdıra bilər. Bugün Prezident İlham Əliyev Ermənistanın silahlandırılmasına yenidən toxunudu və deyib ki, Hindistan və Fransa dayanmadan Ermənistanın silahlandırılmasına çalışır və Qərbin yaratdığı ayrıcı xətləri vurğulayıbdır. Sizcə bu cür dəstək, söhbət dırnaqarası dəstəkdən gedir, Cənubi Qafqazda təhlükəsizliyi təhdid etmək qabiliyyətinə malikdir və yaxud da bunun COP29-a qədər imzalanması nəzərdə tutulan, ehtimal edilən sülh sazişində hər hansı bir təhlükəsi var mı? Heç bir təhlükə ola bilməz. Yəni, ən belə pis halda sülh sazişi imzalanmaya bilər ki, əlbəttə müsbət hal deyil, amma faciəvi məsələ də deyil. Biz gəlib ilkin qoyulan hədəflərə çatmışıq və addım-addım da irəliyirik. İndi Fransa'da, Hindistan'da, Yunanistan'da burada pozuculuq fəaliyyəti ilə bu məsələlərin qarşısını almaq, ləngitmək istəyirlərsə, təəssüf eləyirəm bunlar. Amma ümumən götürəndə onların Ermənistanı silahlandırmasının Azərbaycan üçün, bölgə üçün belə bir qeyri-adi dərəcədə faciəvi nəticələri ola bilər deyə düşüncələri də bölüşmürəm. Əlbəttə, uzaq mənzilli raketlər və digər məsələlər təhlükəlidir. Amma o dərəcədə təhlükəlidir ki, Azərbaycan mövqeyindən çəkiləcək, hansısa güzəşt eləyəcəkdir. Xeyr, belə bir məsələ yoxdur. Bəli, bu barədə prezident dedi ki, biz hər bir cür təhdidə cavab verəcəyik. Bəli, bəli. Bundan əvvəl Ermənistan Qarabağı işğal eləmişdi. Üstün mövqelərdə idi. İlkin görünən bu idi. Biz o məsələləri həll etdik. Ermənistan uzaq mənzilli raketlər almışdı Rusiyadan. O raketlərin də onun nə faydası olduğunu da biz dırnaq arası onu da gördük, düzdür. Çox təəssüf eləyim Gəncədə, Bərdədə, Allah rəhmət eləsin bizim o mülki şəxsləri belə deyə halaşırdı o raketlərlə. Amma həmin o raketin atılmasına göstəriş verən adamlar da bugünləri DTX-nın istintar təcrizxanasında onlara çay təqdim eləyirlər, yəni onlar bunu arzulayırlar. Amerikadan bəzi xəbərlər gəlir və xəbərlərdə deyilir ki, onlar Amerika Konqresinin bəzi erməni pərəz deputatları Azərbaycan rəsmilərinə qarşı, xüsusilə yüksək vəzifəli hərbiçilərinə qarşı sanksiya tətbiq edilməsi ilə bağlı təkliflə çıxış etmək istəyirlər. Sizcə bu nədən qaynaqlanır? Məhz hərbiçilərin daha çox orada olması hansı səbəblərdən qaynaqlanır və bu Amerika-Azərbaycan münasibətlərində nə dərəcədə təhlükəli amildir? Çox ciddi mənfi yöndə təsir eləyə bilər. Təəssüf eləyirəm və o siyahının başında mən Azərbaycan Vətən Müharibəsinin qəhrəmanlarından olan, yəni bir əfsanə kimi təsəvvür edilmiş bizim zabitimiz, generalımız Hikmət Mirzəyevin adını görmək xüsusilə məndə məyusluq hissi yaratdı və digər hərbiçilərimizin də, digər məmurlarımızın da adlarının o siyahıda olması bu açıq-aşkar şantajdır, təhdiddir, hədə qorxudur. Təəssüf edirəm ki, Amerikanın aidiyyəti yüksək dövlət qurumları, seçkili orqanları və təmsilçiləri belə bir
üsluba əl atırlar və bu üsulla Azərbaycanı qorxutmaq, hansısa məsələləri razı salmaq formasını seçir. Biz artıq neçənci dəfədir bunun şahidi oluruq və mən bu mövqeyinin ortaya qoyulmasına, bu cür xəbərlərin yayılmasına, belə bir addım atılmasına, cəhd göstərilməsinə və bunu təbliğ etməyə cəhd göstərənləri şiddətlə qınayıram. Ki, yəni bəzən bu təbliğatçıların içərisində azərbaycanlıları da görürəm haradasa. Mən çox böyük təəssüf hissi keçirirəm ki, bəs Hikmət Mirzəyevin, digər hərbiçilərimizin, onlara rəhbərliyin Ali Baş Komandanın torpaqları azad etməsi ilə bağlı qəhrəmanlıqları göstərdikləri fəaliyyətlər nə tez unuduldu. Biz belə bir məsələyə imkan verə bilmərik, verməyəcəyik də. Azərbaycana qarşı bu cür davranış, qeyd edəlim ki, açıq təhdid, şantaj, hədə qorxudur. Bu, bayaqları qeyd elədik. Baxın, azərbaycanlılara qarşı bu qədər cinayətdə iştirak edən ermənilər, bəs onlar niyə heç sanksiyalara məruz qalmır? Baxın, bugün elə Bakıda hələ də belə deyə, araşdırması gedən, istintaq gedən o cinayətkar ermənilər var. Məhkəmə qərarı olmasa da mən onları cəsarətlə cinayətkar adlandırıram. Yəni, bir adam ki, deyirsə ki, mən raketin atılmasına verilmiş, o cinayətkardır. Bəs onlar niyə sanksiyalara məruz qalmırdı? Və xatırladım ki, Azərbaycan birinci Qarabağ müharibəsinin ən çətin vaxtlarında Amerika tərəfindən azadlığa müdafiə haqqının 907-ci düzəlişə məruz qalmışdı. Bu, silah satışının məhdudlaşdırılması ilə bağlı məsələ idi. Yəni, işğala məruz qalan da biz, təcavüzə məruz qalan da biz, sanksiyaya məruz qalan da biz. Bu, ikili standartdır və bu, Azərbaycana qarşı xüsusi, belə deyək, bu ikili standartla yanaşıb istəklərinin nail olmaq cəhdidir. Mən bunları pis deyirəm və baxın, biz əlbəttə bugün Rusiya ilə çox müttəfiqlik, qonşuluq, mehriban münasibətlərimiz var, amma Amerika, Fransa, Rusiya, ATƏT-in Minsk qrupu həmsədrləri 30 ilə yaxın turist səfərlərindən başqa heç bir nəticə olmadı. Bugün də belə bir məsələlər çıxır ortaya və yaxud da ki, görürsünüz ki, Rusiya tərəfdən kimsə çıxıb deyir ki, Paşinyan Qarabağın Azərbaycan ərazisi kimi tanıdı deyə biz nəticəsi olmadı bu məsələləri. Yəni, belə çıxır ki, tanımasaydı bu məsələlər davam etməli idi. Ona görə bu addımları pis deyirəm və Azərbaycan nə qərb yönümlü siyasət yürütməməlidir, yürütmür də. Azərbaycan nə Rusiya meyilli siyasət yürütməməlidir, yürütmür də. Azərbaycanın bir yolu var, onu prezident elan edibdir. Biz Türk ailəsi, Türk dünyası. Yəni, bu istiqamətdə biz gücümüzü artırmaq. Yoxsa bunlar zaman-zaman, baxın, təxminən bir 50 ilə yaxın müddətdir ki, Türkiyə hələ də Avropa Birliyinin qapısının ağzında gözləyir. Yəni, ona görə mən düşünürəm ki, biz bu məsələlərə təslim olmamalıyıq, olmayacaq da. Bizim bir yolumuz var, istiqamətimiz var. İndi o istiqamət üzrə hərəkət elədiyimizə görə, ərazi bütövlüyümüzü bərpa etdiyimizə görə və uğurlar əldə elədiyimizə görə Makron və yaxud da ki, Amerika Kongresi narahat olursa, qoy olsun. Bu da, olmaqda davam eləsinlər, biz bu yol davam eləyəcəyik. Dünən Prezident İlham Əliyev Rusiya Federasiyasında işgüzar səfərdə idi və mən istəyirdim bir qədər də bununla bağlı danışaq. Sizcə bu səfəri biz Rusiya ilə Azərbaycan arasında Cənubi Qafqaz regionunda yeni təhlükəsizlik sisteminin yaradılması ilə bağlı bir razılığa gəlmək, ortaq məxrəcə gəlmək mənasında dəyərləndirə bilərik mi? Əlbəttə, mümkündür. Azərbaycan Cənubi Qafqazda ən etibarlı dövlətlərdən biri, istər əməkdaşlıq anlamında, istər müttəfiqlik anlamında, istər qonşuluq anlamında. İndi bu həqiqəti 200 ildən artıq bir müddətdən sonra Rusiya hələ indi anlayırsa, yəni bir şey deyə bilmərik, amma ən azından heç olmasa qəbul edirlər. Zaman gələcək ki, Fransa da bu həqiqəti qəbul edəcəkdir. Və Rusiya sülh məramlarının ölkəmizdən çıxarılması fonunda baş verən bu görüş hesab edirəm ki, iki dövlətin yenidən öz o qonşuluq münasibətlərində yeni mərhələləri açmaq cəhdidir, buna nail olunacaqdır. Müttəfiqlik münasibətlərindəki qeyd olunan məqamları təsdiqləmək cəhdidir ki, çox uğurlu bir məsələdir. Və Rusiya əmin olsun ki, Azərbaycandan nə Rusiyaya qarşı, nə İrana qarşı kimlərinsə, hansı dövlətlərin istifadə etməsi plaslarım kimi mümkün ola bilməz. Düzdür, Azərbaycan Rusiya meyilli siyasət yürütmür də. Yəni, bununla bağlı söylənən fikirləri mən doğru saymıram. Bunlar qara yaxma kampaniyasıdır. Azərbaycan Azərbaycan meyilli siyasət yürüdür. Azərbaycan Türk dünyası meyilli siyasət yürüdür. Amma biz Rusiyaya qarşı da deyilik. Yəni, niyə də olmalıyıq ki, qonşumuzdur. Kimlərsə indi bizi qızışdıracaq ki, biz Rusiya ilə hansı gərginlik mərhələsinə gəlib çataq. Xeyr, bu mümkün ola bilməz. Çünki ən azından və ən əsas məsələ Azərbaycanın uzaq görən dövlət başçısı var. Bugünlər Ukraynanın durumuna baxın.
Mən təqdir etmirəm və hesab edirəm ki, Rusiya yanlış eləyir, başqa bir dövlətin ərazisini işğal eləyir, dağıdır, orada çox böyük fəlakətlər baş verir. Amma nəticə nədir? Yəni, biz Zelenskinin davranışları Ukraynanı hansı vəziyyətə gətirdi saatdə? Qərbin demokrat, nə bilim, söz azadlığı və digər məsələləri və onun belə deyək, təbliğatına uyan bir sıra bizim də internet qəhrəmanları bugün Ukrayna adlı dövlətin varlığı demək olar ki, sual altındadır. Orada insanlar məhv oldu, orada fiziki baxımdan o kişilər, cavan nəsil qırıldı, yox oldu. Ona görə mən düşünürəm ki, Azərbaycan bu günləri çox uğurlu siyasət yürüdür. Qonşularla mehriban qonşuluq, partnyorlarla da etibarlı əməkdaşlıq şəraitini davam edir. Bu səfərin əhəmiyyətindən danışanların bir hissəsi də vurulur ki, əslində İlham Əliyevin Moskvaya işgüzar səfəri Rusiya ilə Azərbaycanın Zəngəzur dəhlizində ortaq mövqedən çıxış etməsi ilə bağlıdır. Yəqin ki, bu səfərin detallarından biridir, amma vacib detallardan biridir. Siz necə düşünürsünüz? Rusiyanın Cənubi Qafqazdakı iri nəfəs borusu sayılan Zəngəzur dəhlizindən faydalanmaq, bu dəhliz üzərində öz maraqlarını daha da möhkəmləndirmək məqsədi reallaşa biləcəkmi? Bu məsələlərdə yəni ortaq məqamlarımız da ola bilər, fərqli məqamlarımızın da olması mümkündür. Ortaq məqam budur ki, Zəngəzur dəhlizin açılması lazımdır. Bu, Azərbaycana da sərf eləyir, bu, Rusiyaya da sərf eləyir. Bu, eləsində Ermənistana da sərf eləyir. Sadəcə olaraq Ermənistana sərf eləyən məsələlərdən hər zaman yayınır. Amma indi Rusiya istəyir ki, burada Ermənistan tərəfdən keçən bu yolun Ermənistan tərəfdən keçən hissəsi onun nəzarətində olsun sərhəd qoşunlarının. Bu üç tərəfli bəyannamədə də qeyd olunubdur bu məsələ. Ermənistan bunu istəmir. Yəni bizim üçün bu məsələnin prinsipial əhəmiyyəti yoxdur. Düşünürəm ki, Azərbaycan üçün bunun nə əhəmiyyəti var ki? Yəni o düzdür, Ermənistanın onu dəhliz kimi verməməsi bizə bu çətinlik yarada bilər. Çünki biz 30 illik bir müharibə şəraitimiz var, 100 illik, 150, 200 illik bir nifrət toxumları səpilib, hadisələr baş veribdir. Təsəvvür edin ki, siz Azərbaycanın qərb rayonlarından Ermənistan sərhədindən yoxlanaraq Naxçıvana gedəcəksiniz və Ermənistan sərhədçisinin gömrüyünün istəyinə uyğun olaraq sizi buraxmaya da bilərlər. Yəni belə hal kütləvi də baş verə bilər və biz buradan başlayacaq itkilərlə, itkilərlə çıxacaq bu məsələdən. İndi o təminat varmı ki, bizi indi təbii ki, o narkotik, qaçamalçı o məsələlər çıxmaq şəhəti ilə sadə vətəndaşları incidilməyəcəkdir. Bax, bu tərəfi də var. Məsələn, bu təhlükəli tərəfi də var. Ona görə də bizim üçün belə prinsipial əhəmiyyət kəsb eləməsə, məsələn, bu hissəsi prinsipial əhəmiyyət kəsb eləyir ki, bu Ermənistan sərhəd xidmətinin keyfinə görə olan davranışlar bizə çətinliklər artıra bilər. Ümumən götürəndə bu prezident dedim, indi Zəngəzur dəhlizi deyil, adlanmasa da bu məsələ, amma Azərbaycan qərb rayonlarla Naxçıvanı birləşdirən bir yoldur. Kommunikasiya, bəli. Kommunikasiya, bunu indiyə qədər də Ermənistan həll etməyibdir bu məsələni. Rusiyanın burada təsir imkanları ola bilərmi? Ola bilər. Olsun, yəni əsas məsələ, nəticə bu olsun ki, bu yol açılsın və bizim Ermənistan üzərindən qədim Azərbaycan torpağı olan Mehri üzərindən Naxçıvana gedib gəlmək imkanlarımız yaransın. Rusiyada da bu məsələlərin müzakirə edilməsi mümkündür. Çünki Rusiyada bu məsələlər də maraqlıdır və Rusiya bu bölgədə kifayət qədər nüfuzlu təsir imkanlarına malik olan dövlətlərdən də biridir. Bazen çox sağ olun. Studiyamıza edirəm, gəldiyiniz üçün sizə təşəkkür edirik. Əziz dinləyicilər, bununla da verilişimiz başa çatır. Biz sizinlə sabah yenidən eyni vaxtda və eyni məkanda görüşəcəyik. Özünüzə yaxşı baxın. Sağ olun.